Gəncədə görkəmli yazıçı Mircəlal Paşayevin anadan olmasının 110 illiyinə həsr olunan tədbir keçirilib. Çıxış edənlər görkəmli elm xadiminin professorun həyat və yaradıcılığına nəzər salıblar. Onun bədii və elmi irsinin zəngin yaradıcılığının Azərbaycan ədəbiyyatındakı yeri haqqında danışıblar. Tədbir iştirakçılarına Gəncə Dövlət Dram Teatrının aktyorlarının iştirakı ilə Mircəlal ədəbi bədii kompozisiyası təqdim olunub. Onun əsərlərinin əsas mahiyyəsi, məzmunu mənəviyyətdən, əxlaqdan xəbər verir və bu baxımdan da bugünkü gənclərimizin formalaşmasında və onun o irsinin təbliğ olunmasına böyük ehtiyac var və düşünürəm ki, məhz o istiqamətdə müəyyən işlər aparılsa təhsil məsələlərində gənclərimizin formalaşmasına böyük təkan və kömək olar.